Bugünkü videoda bilinməyən görüntülər kanalı üçün müsahibə videosu edəcəyik. Bəzi suallar yollayıblar və bu sualları cavablandıracam. İndi isə keçək müsahibəyə. Mən Əmərov Şəmsəddin, 1999-cu il 16 mart tarixində anadoldum Rəsva şəhərində və əvvəl şəhər 4 saylı orta məktəbində təhsil alırdım. Sonradan isə Mübariz İbrahimov adına Rəsva liseyinə qəbul oldum və oradan məzun oldum. İndi Qafqaz Üniversitetində təhsil alıram, birinci kursda Foundation. Bu kanalları tam bir ildir kəşf eləmişəm və bu videoları izlədikcə həmin videolarda özümü gördüm. Və dedim ki, niyə özümə bir kanal açmayayım? 2008-də birəsə kanala gələsə izləsə falan deyə. Ailəm və yaxınlarımın təbii ki, kanalımdan xəbəri var. Videoları bəyəndikcə paylaşırlar. Öz düşüncəmdir, digər isə izləyicilərdən gələcəklərdəndir. Öz düşüncəm odur ki, qərarlı olmadım. YouTube-a başlayanda hədəfim var idi, hələ də var. 100 min izləyici hədəfi, indi hal-hazırda 2 min izləyici var. Dəqiqin deyirəm. Just dəqiqin deyirəm. Bu şey, cavablar yazmışam. İşi mən biraz ciddi aldım. Ciddi deyirəm. Birincisi, just dəqiqindir, çünki ən çox onunla əlaqədəyik. Hər gün daşıyıq demiyorlar. İkincisi, Nihad Əliyev burada. O, bu aralar video atmır. Abiturientdir, üniversitə hazırlaşam, o olsun. Üçüncüsü, bilinməyən görüntülər. İndi edəm, kadraja düşür. Üçüncüsü bilinməyən görüntülər, dördüncüsü Alex Brock, şimdi deyirəm, həmçinin o da kadraja düşür. Belə, pul qazanmaq məqsədilə başlamayın. Əgər gələcəyi düşünüb, indidən maraqlı videolar atsanız, məsələn, bax, belə tip videolar olmasın, bundan əvvəl maraqlı məlumatlar videolarda paylaşa bilərəm. Onun haqqında nə deyə bilərəm? Bilinməyən görüntülər kanalının 6-7 aydır kəşf etmişəm. Düzənli olaraq video paylaşırlar, profesional şəkildə və bir kanalda ən bəyəndiyim özəllik budur. Düzənli olaraq video paylaşıb, bu parti verə bilərik. İzlədiyiniz üçün təşəkkürlər. Bilinməyən görüntülər kanalına hələ də abunə deyilsinizsə, abunə olmağı unutmayın. Və mənim kanalıma, Diamanov, hazır inşallah bura qoyar. Yəni, ona da abunə olsa sevinərəm. Belə, videonu da bəyənsiniz, bəyin, like atın. Rəylərinizi də yazmağı unutmayın. Maraqlıdır mənə. Mən oxuyacağım sizi, hamısını oxuyacağım.